İndi bu vətənin, vətənin kimdə olsun? O bu torpağı kimə olsun? Da alabilmedim o kadar şey var. Ben birincisi hamının yanıklı yeri var. O. İkincisi ev, maşın, pul, her şey. İsteyiz de bilirsen. Valla her Füzulini alıblar deyəsən. Murova alıblar. Murova işlədir bax. Biz aldıq da. Ha, sənə mama qurba, sən Murovdasan. Sənə ürəyi qurba. Oradaydım düşkə aşağı 3 kilometr yuxarıdaydım. Can. İndi bu vətənin, vətənin kimdə olsun? O bu torpağı kimə olsun? Can. Mən də tapşırıram, mən onu da eləyəcəm. Biz de hepsine gidiyoruz kabağa. Evden eşim eşine bilmiyor. Hiç kimi deşine demedin. Bir şey oldu böylese evden eşeden mağayet oluyor. Şey, yani danışın bu salamatı oldu. Sen bildirme bir şey var.